Azərbaycan şəxsiyyətinə salam. 1991-ci ildə Namibiyanın Windhoek şəhərində regional seminara toplaşan jurnalistlər belə qərara gəliblər ki, həmin gündən etibarən Beynəlxalq Söz və Mətbuat Azadlıq Günü keçirilsin. Məhz mayın 3-də. Yaxşı qərar idi və məhz bu istiqamətdə də işlər davam elətdirilirdi. Elə həmin ilin, həmin günündən etibarən bugünə qədər məhz bugün həm də jurnalistlərin günü kimi qeyd oluna bilər. Azad Söz və Mətbuat Azadlığı Günü. Beynəlxalq miqyasda. Amma azad söz həm də o demək deyil ki, kim, nə, harada, necə istəyirsə elə də danışa bilər. Yox, əksinə, bu azad söz deyil. Bu, bəlkə də daha çox sözbazlıqdır. BMT-nin baş katibi Antonio Guterres də məhz bunu ilə bağlı bəyanla səsləndirir və bəyanatda bir məqam var. Vəziyyət getdikcə pisləşir. Pandemiyanın iqtisadi təsiri bir çox media orqanlarına ağır zərbə vurmaqla yanaşır. Onların mövcudluğunu da təhlükə altına qoyub. Büdcələr daraldıqca etibarlı məlumata əl çatanlıq da azalır. Nəticədə yaranan boşluğu şayələr, yalanlar, iftira və separatçı fikirlər doldurur. Etiraf eləmək lazımdır ki, məhz Guterres'in bu fikri ilə razılaşmamaq mümkün deyil. Real intervyuda APA Group MMC'nin baş direktoru Vüsalə xanım Mahir qızı var və Vüsalə xanımla məhz bu istiqamətdə danışmaq istəyirəm. Vüsalə xanım, hər vaxtınız xeyir. Hər vaxtınız Bayramımız mübarək. Sağ olun, sizin de. Sağ olun. Söyle xanım, Guterres'in dediği bu məqamla başlamaq istəyirdim. Həqiqətən də məlumatın əl çatanlı olması çox vacibdir. Belə olmayan təqdirdə separatizm və iftira, yalan, şayə. Bu, əslində qalsa, biz jurnalistlərin ən təhlükəli bəlkə də düşmənidir. Əlbəttə, mən bütün həmkarlarımı, təkcə həmkarlarımı yox, ümumiyyətlə, söz və ifadə azadlığının, belə deyək ki, bugün təmin olunmasına çağırış olunan bir gündür. Söz və ifadə azadlığının təmin olunmasında rolu olan və ümumiyyətlə, söz və ifadə azadlığının təmin olunmasını istəyən hər kəsin bayramını təbrik edirəm. Təbii ki, BMT baş şatibinin bu fikri ilə razılaşmamaq mümkün deyil, amma bunun pandemiyaya, məhz pandemiyaya bağlanması ilə mən biraz razılaşmayacağım. Çünki 1990-cı ilin fevral ayının 20-sində ilk dəfə Parisdə bir qrup media təmsilçisi toplaşanda onların müzakirə elədiyi məsələ təkcə media azadlığı deyildi. Eyni zamanda bəşəri təhlükələr və onların mediada belə deyək, işıqlandırılması və medianın bəşəri təhlükələrin qarşısının alınmasındakı rolu idi. Həmin o toplantıdan da çıxış edərək 1991-ci ilin mayın 3-də artıq Namibiyada UNESCO-nun patronajlığı altında keçirilən toplantıda jurnalistlər belə bir günün təsis olunmasını yenə də bir qrup media nümayəndəsi seminarda bunu təklif elədilər və 1993-cü ilin dekabr ayında isə BMT artıq bu təklifi dəstəklədi və 93-cü ildən etibarən bu gün Beynəlxalq Media Günü kimi keçirilir. Yəni, burada söhbət ümumiyyətlə pandemiyada daxil olmaqla, pandemiyada bir bəşəri təhlükədir. Bəşəri təhlükələrə qarşı və 90-cı illər artıq dünyada terrorizmin kifayət qədər geniş yayıldığı bir vəziyyət idi və həmin vaxt idi ki, ümumiyyətlə, daha riskli peşə olan jurnalistika 90-cı illərdən sonra ən riskli peşələr siyahısına çıxmışdı və bugün də bu tendensiya çox təəssüf ki, davam edir dünyanın müxtəlif yerlərində biz jurnalist qətillərini, jurnalistlərin həbslərini və digər söz azadlığına maniyyə olan düsturları görürük. Eyni zamanda sosial şəbəkələri, belə deyək ki, məhz sosial şəbəkələrdə söz və ifadə azadlığı üçün bu düsturlardan biri kimi ortaya qoyuldu ki, yəni sosial şəbəkələrin çıxması daha çox insanın öz ifadə azadlığını bərpa eləməsinə daha nəzarətsiz bir şəkildə, daha çox dövlətlərin və birliklərin nəzarətindən kənar olaraq özünün ifadə azadlığını təmin eləməsinə imkan verir. Amma biz indi BMT baş şatibinin bəyanatında görürük, daha çox fake xəbərlərlə bağlı narahatlıq var və doğru narahatlıqda bölüşürük. Daha çox şər və terrorizmi, separatizmi dəstəkləyən xəbərlər və s. Bütün bunların hamısı üçün isə indiki halda çox təəssüf ki, mümbit məkan məhz ifadə və söz azadlığının təmin olunması üçün yeni bir düstur kimi ortaya çıxan sosial şəbəkələrdir. Çünki orada artıq biz heç bir belə deyək ki, kontroldan söhbət edə bilmərik, orada heç bir nəzarət yoxdur. Orada insanların yalnız şəxsi vicdan öhdəlikləri məsələsi var. Bu qanunla tənzimlənmir və tənzimlənməsi də mümkün deyil ümumiyyətlə.
Və bu vicdan azadlığı ilə, belə deyək ki, insanlar öz vicdanları ilə, özlərinin şəxsi məsuliyyət hissi ilə yanaşırlar. İndi bütün dünya insandan da şəxsi məsuliyyət hissi ilə nəyəsə yanaşmağa tələb eləmək olmaz. Əgər belə olsaydı, ümumiyyətlə, nə beynəlxalq konvensiyalar olardı, nə ölkələrin qanunları, qanunvericilikləri olardı, nə hər hansı bir bütün bu tormozlayıcı faktorlar olmazdı. Elə hər şey insanların şəxsi inisiativasına buraxılardı ki, belə deyil. Amma sosial şəbəkələrdə bu cürdür və o isə artıq elə bir vəziyyət yaradıb ki, Birləşmiş Millətlər və digər qurumlar, insan haqları təşkilatları və bütün dünya transmilli media, yerli media, dövlətlər, bütün belə deyək ki, dünyanın düzənini təşkil eləməli olan qurumlar və birliklər artıq fake xəbərlərin əlində qalıblar, artıq şər, böhtan və bir növ belə deyək ki, hər hansı bir prosesin, kiçik bir prosesin həqiqətini öyrənmədən böyük dünya miqyası linç etmə əməliyyatlarının qarşısında aciz qalıblar. Çünki sosial media, bir daha ifadə edirəm, ifadə azadlığını təmin etmək düsturu kimi yaradılsa da artıq bəzi hissələrdə domino daşı kimi belə effektlə və çox şeyi dağıda bilirdi. Və bunun indi artıq cəmiyyət və bu birliklər bundan çıxış yollarını axtarırlar. Bəli, burada pandemiyanın vurduğu ziyan, mən o hissə ilə də razıyam ki, əlbəttə ki, media əsasən reklamlar və PR xidmətləri ilə işləyir və reklam və PR isə daha çox büdcələrin bol olduğu yerlərdə, məkanlarda, rəqabət anlayışının güclü olduğu sferada olur. Pandemiya istər-istəməz bir çox sahələrin bütün dünya üzrə ümumiyyətlə artıq 2 ilə yaxındakı fəaliyyətin tamamən dayanmasına təşviq edir. Bunlar kütləvi tədbirlərdir və məsələ də onlardır ki, mediada kütləvi tədbirlərlə işləyir. Və buna görə də medianın reklam və PR bazarında bütün dünya üzrə çox kritik vəziyyət yaranıb, bir çox media qurumları bağlanıb. Əlbəttə, peşəkarlar azaldı sosial şəbəkələrdə şəxsi inisiativalar üzə çıxacaq, ortaya çıxacaq. Onlar daha çox, belə deyək, vətəndaş jurnalistikası anlayışı hər tərəfdə peşəkar medianı, yəni xəbəri peşəkar standartlarla verən insanları üstələyəcəkdir. Şəxsin, vətəndaş jurnalistikası, şəxsin subyektiv mülahizələri isə həmişə onun tərəfindən mütləq haqlıq anlayışı deməkdir. Bu isə artıq ədalət. İstəyir sosial ədalətin olsun, istəyir ictimai ədalətin olsun, pozulması deməkdir. Yəni, biz bu günləri baxaq, heç bir sosial şəbəkə, bu bizim ölkəyə də aiddir, digər heç bir sosial şəbəkə əməkdaşı, üzvü, iştirakçısı özünün başına gələn hadisədə özünü günahkar bilmir. Ən azı günahkar bilsə belə, günahkar təqdim eləmir, mütləq haqlılıq anlayışı ilə təqdim edir. Mütləq haqlılıq anlayışı digər subyektin artıq bütün hüquqlarının pozulması deməkdir və ona qarşı bəzən isə dediyim kimi o linç etmə əməliyyatlarını yetişdirmək deməkdir. Media isə hər zaman media buna görə var idi. Media və məhz buna görə var. Media faktları təqdim edir, qarşı tərəfində fikir haqqını tanıyır və onu da təqdim edir və ortada bir müzakirə yarana bilir. Artıq burada hər iki tərəfin fikri olduğu anda qarşı tərəfdən baxan insan özünə, öz dünya görüşünə, öz məlumatlıq dərəcəsinə, təhlil dərəcəsinə görə kiməsə haqq verib, kiməsə nahaq verə bilər və yaxud da sadəcə informasiyanı ala bilər, amma neytral qala bilər. İndiki halda sosial şəbəkələrdə mütləq haqlılıq anlayışını yükləməsi, neytrallıq anlayışını pozur, tamamən pozur. Və biz bunu görürük, hər hansı bir fake xəbər yaradılır, ortaya atılır, adamlar linç eləyirlər, adamın az qala bütün kariyerasını bitirirlər və yaxud da hər hansı hadisəsə ailə rüsvay olur və yaxud da hər hansı bir yerə baş veribsə, orada ciddi imiz şorlanması baş verir və 2-3 gündən sonra ortaya çıxır ki, vay, belə deyilmiş əslində. Amma artıq gecdir, çünki insanların beynində birinci informasiya oturub, özünə yer eləyib və şübhəli anlayış yaradıb. 2-3 gün sonra ən pis odur ki, media bunu araşdıran, çünki araşdırmağa vaxt gedir, araşdırıb həqiqət ortaya çıxanda medianın özünə də şübhələr yaranır ki, bəlkə hansısa formada, belə deyək də, müəyyən bir hadisəyə konyunktur yanaşma var, don geyindirmə var, əslində həqiqət ortaya çıxıbdır. Mənə maraqlı olan nədir? Mən sosial şəbəkələrdən danışdınız, bəli, azad söz, ifadə imkanları, normal, hamısını başa çıxıram. Amma mən eyni zamanda həmişə bir söz, mənim o gözümün qabında deyilir, strategiya. Dövlətçilik məqamları, milli maraqların qorunması, ümumiyyətlə inkişaf istiqaməti, söhbət tək bizdən Azərbaycana getmir. Dünyanın istənilən ölkəsini götürə bilərik. Hansısa bir sosial media istifadəçisinin strategiyası mənə çox şübhəli gəlir. Bu adam problemi bu boyda görür.
Və bu boyda da o barədə danışa bilər. Əks təqdirdə o yüksək bir vəzifədə oturub hansısa bir strateji məsələni həll edə bilər. Digər ki, problemi bu boyda görən həmin o şəxsin fikrini elə o boyda görən insanlar da dəstəkləyir və strategiyanın inkişafının dövlətçilik maraqlarının olduğunu belə qəbul eləmək istəmirlər. Yalnız bugün bunu eşitdik, bugün həll eləməli və yox həll eləməli yox. Dediyiniz kimi linç eləməli və salam. Bunun yanında güya problem öz həllini tapdı. Heç nə də öz həllini tapmır əksinə. Bilirsiniz, dediyim kimi, burada indi müxtəlif ölkələr bundan bağlı mexanizmlər işləyib qoyublar. Burada əsas mexanizmlərdən biri insanların sosial media, ümumiyyətlə sosial şəbəkə və mənbələrlə işləməklə bağlı marifləndirməkdir, təhsil verməkdir bundan bağlı. Yəni, adamlar bilməlidirlər ki, hansı rəsmi mənbələrdən olan və yaxud da inanılmış informasiya mənbələri deyilsə, bu informasiyalara inanmaq lazım deyil. Yəni, deyək ki, məsələn, YouTube sosial şəbəkəsində verilmiş informasiya artıq inanılmış informasiya demək deyil. Yəni, mən videonu orada görmüşəm, ola bilər, sən də çəkib bura video qoya bilərsən. Yəni, başqası ilə burada eyni bərabər hüquqa məlifsən. Və yaxud da Facebookda yazmışdılar, TikTokda göstərirdilər, bu deyil. Yəni, bunu öyrətmək, insanlara təhsil vermək və təhsildə, orta təhsildən başlayaraq artıq bu məqamlar öyrədilməlidir. Bilmirəm, mən indi hansı dərsliklərin içərisində proqrama sala bilərlər. Və yaxud da yeni bir dərslik. Artıq mən sizə deyim ki, beynəlxalq məktəblərdə bunu öyrədirlər. Yəni, beynəlxalq və dünyanın çıxış yollarından biri budur. Çünki həqiqəti göstərməyin yollarından biri budur. İkinci yol bundan ibarətdir. İnsanları konkret olaraq ölkədəki nüfuzlu media qurumlarını və bunu bir çox ölkələr edirlər və biz əgər diqqət ediriksə, məsələn, iki qonşu ölkənin adını çəkim, Rusiya və Türkiyə, siz orada görürsünüz, informasiyaların toplu yayılma yeri informasiya agentlikləridir. Bunu niyə görə edirlər? Fake xəbərlərin qarşısını almaq üçün. Bizdəki indiki vəziyyətin acınacaqlıq dərəcəsinin ortasında nə dayanır? Mən sizə deyim. Deyək ki, bir dənə heç kimin adını bilmədiyi bir az saytıdır. Bu xəbəri qoyur və təbii ki, yalan xəbər qoyur. Bütün ölkədə olan saytlar. Götürürlər həmin xəbəri paylaşırlar. Bütün səhifələr götürürlər həmin xəbəri paylaşırlar. Orada da bir istinad verirlər. Sabah da söz deyəndə deyirlər ki, axı biz filan yerə istinad eləmişdik. Dünyanın heç bir ölkəsində informasiya agentliklərini çıxmaq şərti ilə informasiya mənbələri deyə saytlar, aqreqator saytlar, istehsalçı saytlar, qəzetlər informasiya mənbəyi rolunu oynamırlar. Bu, fake xəbərin qarşısının alınmasının ən yaxşı yollarından biridir. 2-3 sınanmış informasiya agentliyi olur. Məsələn, qonşu Rusiyada. Siz həyatı boyu Lentaro'nun Utraro'ya istinad elədiyini görə bilməzsiniz. Yoxdur belə təcrübə. Birinci, bu etik deyil, biznes baxımından etik deyil. Əgər mən saytımda deyək ki, Lenta saytı sizdən müsahibə alıbsa, ona görə edib ki, digər saytların da oxucularını cəlb eləsin özünə biznes baxımından və sizin intervyu orada oxusun. Amma ta ki, Lentazo intervyunu qoyandan sonra, 10 dəqiqə sonra həmin intervyu bütün saytlarda olursa, artıq burada digərindən oxucu cəlb eləmə və rəqabətliyi artıq bitmiş sayılır. Amma APA informasiya agentliyinin belə bir hökümlüyü yoxdur. Bu informasiya agentliyidir. Və informasiya agentlikləri hər yerdə ona görə xəbərləri dəfələrlə yoxlayıb verirlər. Onlar inanılmış strukturlar olurlar və onlardan informasiya paylaşılır. Və cəmiyyətə də bu təbliğ olunur, təlqin olunur. Cəmiyyət informasiyanın mərkəzi televiziyalardan, mərkəzi yayımlanan televiziyalardan və daha çox informasiya agentliklərindən götürərək paylaşır. Və çox hallarda mərkəzi televiziyalar özləri də informasiya agentliklərindən alırlar, hətta görüntüləri belə. Məsələn, qonşu Türkiyədə də bu cürdür, Rusiyada da bu cürdür. Rusiyada cəmi 3 informasiya agentliyi var və hər üçü də dövlətin bu və ya digər formada səhmlərin bir hissəsi dövlətə məxsus olan informasiya qurumlardırlar. Və bu informasiyalar garantiyalanmış informasiyalar olur. Bu da fake xəbərlərin qarşısını almanın ikinci yoludur. Deyək ki, o fake xəbər bir saytda qalsa, bəlkə də cəmiyyəti bütünlüklə paylaşılmayacaqdır. O fake xəbəri götürüb bütün saytlar yığar. Bir də dövlət qurumları duyuq düşüncə, xəbərin arxası ilə düşüncə, təksib edincə, ən azından bir saat, saat yarım vaxt keçir. Artıq həmin o bir saat, saat yarımda bütün sosial media istifadəçiləri hər biri özünün istifadə edildiyi saytlardan o informasiyaları götürürlər, yayırlar və beləliklə o xəbərin yığışdırılması artıq qeyri-mümkün olur faktik olaraq. İkinci təksibi isə heç bir istinad eləmiş media qurumu vermək istəmir. Deyir, kim veribsə, o versin. Orada cəmi 500 adam girir axı. Bax, daxil olun. Bax, bu vəziyyət, bax, bu qədər belə deyək ki, bu media haqqında qanunla və mən ümid edirəm ki, bizim növbəti media haqqında qanunla tənzimlənəcək və eyni zamanda medianın özünün etik və peşəkar prinsiplər olmalıdır. Dediyim kimi, dünyanın heç arasında sayt-sayta istinad eləmir. Bu, informasiya agentliyi funksiyasıdır.
Və informasiya belə olacağı halda, həm informasiya agentliklərinin nüfuzu qalxır, həm də konkret olaraq toplu informasiyanın yayılma strukturu. Bu, qəti şəkildə informasiyanın monopoliyalaşdırılması demək deyil. İstənilən sayt geçsin, istənilən mövzunu işləsin, ekskluzivliyin saxlasın, yaysın. Kim də oxumaq istəyir, geçsin orada yaysın. Sosial şəbəkə səhifəsində də yaysın onu. Amma bu, feyiklərin tirajlanmasının qarşısını çox kütləvi şəkildə alacaq. Və dünya bunun həlli yollarından birini, yəni mən özümdən danışmıram, dünya bunun həlli yollarından birini bunda görüb. Və artıq bir çox ölkələr bu cür işləyirlər. Əhaliyə də təlqin olunur ki, həmin informasiyalar, deyək ki, informasiya agentliklərinə, istinadən olan informasiyalar, doğru informasiyalardır. Biz bugün bütün sosial media iştirakçılarını o şübhə altında qoya bilmərik ki, onlar o informasiyaların yalan olduğunu bilə-bilə yayırlar. Yox əsla. Böyük əksəriyyət özü də bilmədən yalan informasiyanın və fake xəbərin daşıyıcısına çevrilir. Bəzən biz görürük ki, həmin o fake xəbəri götürür, yayır, tənqid edir üstündə. Amma anlamır ki, yenə də daşıyıcıdır. Yenə də daşıyıcıdır və yenə də yayır. Vətən müharibəsi dövründə biz bunun fəsadların kifayət qədər çox gördük. Bax, hələ onu deyəcəkdim. Çox, çox maraqlı bir məqam oldu. Müharibə biz üçün çox gözəl bir praktik oldu. Əhali, saytlar, radio və televiziyaya köklənmişdi. Bəli. Hətta Facebookda hansısa bir xəbər çıxsaydı, ona da dərhal insanlar özləri yazırdılar ki, gözdə, diyan, Müdafiə Nazirliyinin saytında var və yaxud da yayıb. Bəli. Çox super bir praktik idi əslində qalsa. Bəli, onu deyirəm də mən. Bax, həmin şeyi indi də davam elətdirmək lazımdır. İndi bunun üçün, bəli, bütün dövlət qurumlarının, indi biz heç bir vətəndaşa demək mümkün deyil ki, ölkədə məsələn bildiyim qədərini 20 ya 22 nazirlik var. 22 nazirliyin saytını gəlsin. Yox da bu mümkün deyil. İnformasiya agentlikləri var. O 20 ona görə var ki, onlar bütün dövlət qurumlarının məlumatları toplanır orada və oradan da yayılır. Və o yayılmayanı bütün saytlar da oradan götürürlər. Aşağı yuxarı istinad eləyən də var, eləməyən də var, o peşə etikasına baxır. Amma hamısı onsuz da bugün bizdə də belədir. Yəni 3-4 informasiya agentliyimiz var və hər kəs oradan götürür informasiyalar. Amma onları təbliğ eləmək və onların etibarlığını təkcə media qurumları arasında yox, təkcə diplomatik korpus dövlət qurumları arasında yox, ictimai rəydə də elan eləmək lazımdır. Məsələn, Rusiyanın RIA Novosti agentliyi, Sputnik və RIA Novosti paralel adlarla işləyir. O, Telegram səhifəsi yaradanda bir günün içində 50 mindən çox abunəçisi olmuşdur. Niyə? Çünki RIA Novosti veribsə doğrudur effekti, təkcə Rusiya aid deyil. Bütün regionda bu belədir. Baxmayaraq ki, RIA Novosti'nin kifayət qədər tərəfli xəbərləri də var. Biz bunu bilirik. Biz bunu bilirik. Və bu artıq da, o artıq başqa şeydir də, yəni bu mütəxəssislərə aiddir, dövlət təbliğatın yeridilməsi, strateji, o başqa bir şeydir. Yəni strateji və doğrudur da, yəni media qurumu varsa onun bir məqsədi var. Yəni ümumiyyətlə ondan imtina etmək lazımdır ki, məqsədsiz media qurumu belə şey olmur. Media qurumu varsa məqsədi var. Amma sosial şəbəkələrdə bunun qarşısını almağın yolu budur. Yəni bu düstur bundan ibarətdir. Bir budur, hələ ki tapılan düstur. Bu bütün problemi həll edir mi? Əlbəttə eləmir. Amma heç olmasa bir, məsələn, mən əminəm ki 60% problemi həll edir. Bu cür və bir də insanların o dediyiniz kimi qınanması, ictimai qınaq məsələsi və vətən müharibəsində biz bunu gördük, çox yaxşı effekt olurdu. Adamlar götürüb ta ki, cəbhə bölgəsindən kimsə video yazırdı, adamlar linç eləyirlərdi az qala onu və doğru eləyirlər ki, deyildi axı ki, yaymayın bunu. Yəni, bu cür qarşısının alınmalar olurdu və s. Adamlar götürürlərdi rəsmi qurumları, özləri taq eləyirlərdi ki, məşğul olun və doğrudan da bu çox yaxşı effekt oldu. Yəni, burada üç məsələ bir daha ümumiləşdirirəm. Təhsil, yəni mənbələr və sosial şəbəkə ilə işləməyin öyrədilməsi, informasiya agentlikləri, toplu xəbər yayılmanın təmin olunması və bunun əhaliyə aşılanması. Üçüncü məsələ isə ictimai qınaq. Üçüncüsü əslində qalsa çox vacib məqamlardan biridir. Bəlkə də birinci odur. Hə, çünki görürük də. Minnətdaram sizə, Müsarə xanım. Çox sağ olun, bir daha təbriklər və uğurlar. Sağ olun, sağ olun. Azad söz. Qəşəng səslənir, razıyam. Amma azad söz həm də o demək deyil ki, ağlına və ağzına gələni deyəsən, yazasan, danışasan. Bəli, kimsə məhz hansısa bir sözü eşitmək istədiyi kimi eşidir və onun hara apara biləcəyinin fərqinə varmır. Belə halların şahidi çox oluruq sosial şəbəkələrdə və etiraf eləmək lazımdır ki, bu heç də bizim ümumi strategiyamıza, dövlətçilik prinsiplərinə, milli maraqlarımıza xidmət eləmir. Və bir daha hansısa bir azad söz adı altında hansısa bir xəbəri oxuyanda düşünün, az da olsa düşünün ki, görüm, ümumiyyətlə bu nə dərəcədə doğru ola bilər və bu yalan xəbər özünü
sütdən çıxmış ağ qaşıq kimi göstərən şəxsin simasında bəlkə də ən qara bir işdir. O barədə düşünün, o kifayət edir. Salamat qalın, əsas odur.